Yox, bu yox. Yox, bu da yox. Yox, siz məni başa düşmürsünüz, mən nə istəyirəm. Gəlin dalımca. Necədir? Bu özüdür. Buna paxlavaları yığarıq. Buna şəkər bura. Buna badam bura. Tortu da ora qoyarıq. Acdım, gedə üzbəüzdə tortla çay içək gələrik. Ay, tort vaxtıdır, gəl seç. Xonça qaçmır, gəl. Ürəyim, mənə bu həyatda səndən başqa heç nə lazım Aa, deyil. nə yaxşı. Xonça falan, onlar hamısı boş şeylərdir. Nə bilim, xonçanın içinə qoyurlar. Kəlləqəndin yanına qızılları qoydurarsan. Bura şəkər buranı, gedin paltar xonçasını da aksesuar seçim gəlirlər. Bəs demədin heç nə lazım deyil. Sən də gah belə deyirsən, gah belə deyirsən. Mənə mega xonça lazımdır. Mega, ən böyük xonça, çünki mənim əşyalarım heç birinə yerləşmir. Hər şeyin ən yekəsini almışam. Ay xanım, nə edirsiniz? Burada toz var. Bu xonçanı götürəcəm deyə mən onu silirəm. Balaca bir dənə toz. Ay xanım. Mənim işimə qarışmayın. Destur! Haseki Hürrem Sultan Hazretleri. Düşmanlarla yarışırız. Para çok, para çok. Bu neçəyədir? Bəs bu, bəs bu, bəs bu. Ay xanım, sizə konkret nə vaxtda və neçə xonça lazımdır? Mən hələ özümə layiq insan tapmamışam. Tapanda gəlib seçəcəm. Nə oldu deyə seçmədin? Tələsdirmə də məni. Hər işdə tələsdirirsən. Bax tələsdirdin, səni seçdim. Nəyə baxırsan? Mən xonça olsam məni sevərdin. Başladıq da. Və mütləq üzərlik qoyun ki, bəd nəzərdən uzaq olsun. At Muraddır. Göyərçinləri mütləq qoyun, sülh olsun qaynanamla aramızda. Təsadüfən kobra ilanı yoxdur sizdə. Yox ay xanım, ilanı nə edirsiniz? Baldızımın xonçasına qoyacaqdım. Eybi yox, heç nə olmaz. Bunu qoyarıq. Aa, Seva bura bax, burada bəy xonçaları da var. Esimi yığıştır! Esimi yığıştır!